Bura Xətai metrosunun yanında yerləşən Qazibəy restorandır və təklifimlə burada artıq çuloluq dönər verirlər. Təzəcə Türkiyədən 2 dənə türk aşbaz gətiriblər. Dönərlərinin əti lokum kimidir. Çox ləzzətli dönərlər var. Əsil belənsinə Ankara üsulu dönər vururlar. Demək, 1 kiloluq dönər rahat 4-5 nəfərə bəs eləyəcək. Dönərin yanında da gördüyünüz kimi xiyarı, pomidoru, salatı, acı biberi, kartof frisi var və 1 litr pepsi verilir. Qiymət də ki, 48 manatdır. Düşünürəm ki, 5 nəfər üçün kifayət qədər yaxşı məbləğdir. Bu arada gedəndə özünüz deyin ki, əti yarım kilo, yarım kilo versinlər. Çünki birazdan sonra soyuyur, yarım kilo gələndə isti qalacaq ət. Bağdat Qazibəydən çox dəli söhbətlərimiz olacaq.